Əvvəllərdə də bu mövzularda danışmışıq ki, peyğəmbərliyin missiyası var, peyğəmbərlərin missiyası var və hər bir peyğəmbərin özünün peyğəmbərlik missiyası var. Və bunu ilə bərabər də imamların özlərinin də bir missiyası var, bir vəzifəsi var. Allah tərəfindən təyin olmuş bir vəzifələri var. Bəzi peyğəmbərlər peyğəmbər olmaqla bərabər imam olduqları üçün hər iki missiyanı daşıyıblar. Bilirsiniz, peyğəmbərliyin sonu var. Allah təbarək və təala Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm ilə peyğəmbərliyə son verdi. Amma yer üzəri Allahın hüccətindən heç zaman boş qalmaz, yer üzəri heç zaman imamsız qalmaz. Hədislər gəliblər, silsiləvi çox sayda hədislər gəlib buyurulub ki, əgər yer üzəri bir gün, bir saat imamsız, hüccətsiz olsa, yer öz əhlini udar. İmamların və imamın missiyaları var. Mən bir neçəsinə müqəddimə olaraq toxunmaq istəyirəm bu gecə. Bunlardan birisi budur ki, imamın missiyası budur ki, imam insan yetişdirəndir. İnsan yetişdirəndir. Həm ictimai, həm fərdi olaraq insanları bir-bir yetişdirər, ruh aləmini yetişdirər. Ruh aləmini aparar yuxarıya. İki cür hidayət var. Biri peyğəmbərlər eləyərlər o hidayəti vəhyi ilə. Yəni Allah peyğəmbərə əmirlərini və nəhiylərini vəhy eləyər, peyğəmbər də o vəhiyləri nə edər? Söyləyər. Və bunu dinləyənlər və əməl eləmək istəyənlər də nə edərlər? Əməl edərlər. Elə bir girən ki, belə deyək, bir müəllimdir, sinifdə 20-30 şagird var, müəllim dərsini deyir. Kim öyrənir? Öyrənir, öyrənməyən də öyrənmir. Amma imamlar vəhyi ilə deyil, əmr aləmi ilə hidayət eləyərlər. Əmr aləmi. Əmr aləmi vəhyi aləmindən üstün bir şeydir. Əmr aləmi birbaşa insanların ruhuna təsir eləyəndir. Ruhuna təsir eləyər. Ruhuna təsir eləyər. Bunun da misalını bu cür nə çəkin? Bir var, müəllim dərs deyir ümumiyyə. Bir də var ki, başqa bir müəllim də olur. Nə deyir? Hazırlıqdakı kimi. Uşaqları xüsusi nə deyir? Hazırlaşdırır. İmamət odur, xüsusi hazırlaşdırır. Ümumiyyə yox. Xüsusi. Yəni, imamın işi budur ki, yetişdirsin, insanlara bir bağban olsun. Bu vacibdir, bu olmalıdır yer üzərində. Bir insan da olsa yetişdirməlidir, bir insan da olsa yetişdirməlidir. İkinci imamın missiyalarından birisi budur ki, dini qorusun. Bəzən görürsən, bizlərdə də belə bəzən həyəcanlanırıq, fikirləşir ki, dini qorumaq lazımdır, dini hifz eləmək lazımdır. Bu arada bizlər də bu hallara bəzən düşürük, amma mən o fikirlə razı deyiləm, yəni bu mənim fikrimdir, razı deyiləm. Mən tövsiyə eləyirəm bəzən möminlər ki, mömin, dini Allah qoruyur, höccəti qoruyur. Sən elə iş görməginən ki, din ziyana düşsün, din təhlükəyə düşsün.
Bəzən insan istəyər bir şeyi qorusun, daha da deyir, təhlükəyə salar dini. Sən elə iş görgünən ki, din təhlükəyə düşməsin. Bizim misiyamız budur. Dini təhlükəyə salmayaq. Amma Allahın hüccətinin, imamın işi budur ki, dini qorusun. Necə qoruyacaq? Zaman və şəraitinə baxacaq. Zaman və şəraitinə. Zaman və şəraitə uyğun dini qoruyacaq. Zaman olacaq, din Muaviyə kimi birisi ilə sülh bağlamaq tələb eləyəcək. Sülh bağlayacaq, dini qoruyacaq. Sülh bağlayacaq, dini qoruyacaq. Mən bir də söz demək istəyirəm. Bəzən biz din deyəndə düşünürük ki, o kitablarda olan. Yox, din kitablarda olan deyil. Din sizin həyatınızda olandır. Din sizsiz. Din həmən o müsəlmandır. Din həmən o mömindir. Hə? Tutaqım ki, kitabda bir həqiqət var. İnsanlar onun əksinə əməl eləyirlər. Bidətlərə əməl eləyirlər. Dinə şirki ilə gedirlər. O din sayılmadı ki. O kitabda kitab nəzəridir. Din sənin vücudunda olandır, sənin həyatında olandır. İmam o kitabdakıları deyil, əsasən həyatdakıları qorumağa çalışır. Və şəraitinə uyğun qoruyur. Məsələn, İmam Həsən əleyhissalam sülh lazım idi orada, sülh elədi. Allah rəhmət eləsin. Böyük alimlərdən Əllamə Təbətəbayin sözüdür bu, səhv eləmirəm. Deyir, əgər İmam Həsən əleyhissalam orada sülh eləməyib, sülh eləməyib, döyüşsəydi və öldürülsəydi şəhid deyildi. Ağır sözdür, hə? Əllamə deməsəydi, mən deyə bilməzdim bu sözü, düzdür. Döyüşsəydi, sadəcə öldürülmüş sayılacaqdı. Öldürüldü. Şəhid olmayacaq. Niyə? Çün orada vəzifə döyüşməmək və sülh eləmək idi. Onu imam yerinə yetirdi. İmam Hüseyn əleyhissalam Kərbəlaya tərəf getməsəydi, digərləri kimi Məkkədə qalsaydı, öldürülsəydi, şəhid sayılacaqdı, yoxsa yox? Şəhid sayılmayacaqdı. Çünki onun vəzifəsi, boynunda olan hüccət, o idi ki, Kərbəlaya getsin, Kufəyə getsin, öldürüləcəklər səni, deyir, öldürsünlər. Deyirdilər deyim ama, öldürəcəklər səni, öldürsünlər. Qız gəlin, əsir eləyəcəklər, eləsinlər. Vəzifəm ora getməkdir. İmam vəzifəsini, zamanı, şəraiti təyin edərək dini hifz eləyər. Digər imamların zamanına düşüb, məsələn, İmam Sadiq əleyhissalamın zamanında neçə dənə, baxın bu sözə, neçə dəfə üsyan oldu. Neçə dəfə üsyanlar oldu və imamı o üsyanlara çəkmək istədilər. Hətta başı, liderliyi ona vermək istədilər. İmam getmədi. Əməvilər zamanında Əbbasilər elədilər. Əməvilər zamanında Əbbasilər elədi. Hətta gəldilər, dedilər ki, da süz üçün eləyirik də bunu. Sən olacaqsan xəlifə, ya nə bilim, süzdən olacaq. Getmədi. Getmədi. Ya Allah rəhmət eləsin, Zeydin inqilabı, Zeydin üsyanı olub, Zeyd. İmam Zeynəlabidin əleyhissalamın nəvəsi, oğlu olur Zeyd. İmam, yox, nəvəsi olur. İmam Sadiqin əmsidir. İndi Zeydlər var, əşidmüsüdə. Qalxdı ayağa, imamı tələb elədi, imam gəldi, qalxaq küfələrlə 120 min adam var, belə-belə, imam getmədi. Dedi, bu günün vəzifəsi o deyil. İmama qorxaq dedi, bu günün vəzifəsi o deyil, sən də getmə.
o küfərlə xəyanət eləyəcəklər, tarix sübut edib özünü bunların həyatında. Eynən Kərbəlanın hadisəsi kimi, eynən Kərbəlanın hadisəsi kimi vali həmən o əşirət böylərini bir-bir qızılla, qorxu ilə aldı ələ, 120 min adamdan nə qədər adam qalsa yaşıdır? 120 nəfər. Bəzi yerlərdə 80 nəfər. Eynən İmam Hüseynin Kərbəlası kimi. Onları da şəhid elədilər. İmam baxacaq ki, bugünün tələbatı nədir və mənim vəzifəm nədir, onu eləyəcək. İmam Muhammed Baqir deyir, İmam Sadiq baxdı ki, bu günləri şərait var, imkan var. İllərlə təhrif oluna gələn İslam əqidəsinə həyat vermək lazımdır. İllərlə İslam. Baxın, bilirsiniz nə baş vermiş? Qoy bunu deyim üçün. Sizə deyəsiniz, nə baş vermişdi ki, bu qədər vacib idi, elmi öyrədmək şəhadətdən üstün idi, qoy deyim. Əvvəla birinci, ikinci xəlifələrin dövründə, xüsusən bir ikinci xəlifənin dövründə hədis qadağanlığı oldu. Hədis qadağanlığı. Heç bir səhabənin ixtiyarı yox idi ki, hədis desin. Subhanallah. Sonra deyir, mən sünniyəm. Sünnəli hədisdir də. Hə? Hədis qadağanlıq oldu. Bu uzun müddət çəkdi bu. Hədislər yazılarda yox idi. Yazılarda olanları yığıb yandırdı. Yazılarda olanları yığıb yandırdı. Təsəvvür eləyirsən. Yazda olanlar getdi. Hədis demək qadağanlıq oldu. Axı, insan bir zehni bu cür nədir də? Təkrar. Təkrar zəhində saxlayır da. Və gəldi birdən-birə Muaviyyənin dövründə açıldı hədis demək. İcazı verildi. Kimin ağlında nə qalıb başlayır onu deməyə? Gönlüqə də problemlər çıxdı. Hə? Kimin zəhnində var onu deyir. Kimin ağlında nə var onu deyir. Hərə bir söz deyir, hərə bir söz deyir, hərə bir söz deyir. Amma o hədisin, hədis yəni Peyğəmbərin sözüdür. O hədisin kökü, sənədi kimlərdə qalmışdı? Hə? İmamlarda. İmamlarda. Mən bir İmam Həsən Əskər əleyhissalam bir dənə hədis deyir. Bir nəfər deyir ki, baxdım onun dediyi hədisə, gülümsədim. Yaşlı adam idi. Dedim ki, mən bunu silsiləvi olaraq İmam Sadiqdən eşitmişəm. Ürəyimdə dedim. Deyir, ürəyimdə mən bunu deyəndən sonra İmam arxası izlə dedi ki, Bu sualı babam İmam Sadiqdən soruşmuşdular, o da belə demişdi. O da bunu rəvayət eləyirdi Peyğəmbər əleyhissalamdan silsiləvi olaraq. Təsəvvürlə. Yəni o əsil sünnə Əhl-i Beytdə qaldı, möminlər. Həqiqi sünnə kimin əlində qaldı? Əhl-i Beytin əlində qaldı. Silsiləvi olaraq Həzrət Əli əleyhissalamdan Peyğəmbərin sünnəsi keçdi İmam Hüseynə, İmam Həsənə, ondan İmam Zeynəlabidinə, İmam Muhammed Baqirə, İmam Cəfər Sadiqə, Musey Kazımə və s. Anlada bilirəm fikrimi? Bir salava zikirlə. İmam Muhammed Baqir, İmam Cəfər Sadiq salamullah aleyh, onların dövründə bunlar həmən insanların içərisində yayılmış bu böyük hədis. Hədislər cürbəcür, nə hərə bir söz deyir hədislərdən. İndi məsələn, Əhl-i Sünnənin o kitabları ki var, məsələn, 6000 bu kitabda hədis var, adını darını çəkmirəm. Deyir, bu 70 min bəzi yerlərdə 700 min hədisini içərisindən seçib, bunları yığıb, obusları yandırıb. Qarıma qarşı. Elə də o hədisləri araşdıranda baxırdı ki, Allah təbarik və dağla kürsüyə oturanda kürsü cırıldayacaq. Cırıldayacaq. Allah ayağını cəhənnəmə salacaq, cəhənnəmin odunu söndürəcək. Elə də bu şeylər var, o seçilmişlərin içərisindən. O idi ki, İmam Muhammed Baqir salamullah aleyh, İmam Cəfər Sadiq aleyhissalam və başladı nə etməyə? Həqiqi
Peyğəmbərin sünnəsini, təhrif olunan Quran ayələrini insanlara çatdırmağa və bir çox əhli sünnə alimləri də elə buradan nə etdilər? Həqiqətləri onun vasitəsilə də öyrənə bildilər bir çoxları. Və bu silsilə davam edir. Misal olaraq deyim ki, hərə bir cür edirdi. Gəlib yetişmişdi bir dövrə. Hər imamın zamanının çətinliyi olub. Hər imamın zamanının çətinliyi olub. Ən çox təzik təqiblərə məruz qalan sonuncu imamlardır. 9-cu imam, İmam Muhammed Baqir, 10-cu imam, Hadi, Əliyənnəqi və 11-ci imam, İmam Həsəni Əskəri. Və təəccüblə də demək istəyirəm ki, biz müsəlmanların, biz şiyələrin ən haqlarında ən az məlumatımız olan imamlar həmən bu imamlardılar. 10-cu imamın çətinliyi 9-cu imamdan daha çox idi. 11-ci imamın çətinliyi isə 10-cu imamdan daha çox çətin idi. Bunun səbəblərini deyəcəyim sizə inşallah. Qoy bu iki sözü də deyim. İmamların missiyalarından birisi idi. Bu deyir ki, onlar feyz vasitələri idilər. Feyz vasitələri. Əslində bu gərək geniş izah olunacaq şeydir. Mən bir müqəddimə ki, sözümə müqəddimə kimi istəyirəm deyəm. Feyz vasitələri idilər. Peyğəmbərlər vəhy vasitələri idilər, amma imamlar feyz vasitələri idilər. Qısa bizim anlayacağımız formada bunu deyək ki, imamlar, və bugün də İmam Məhdə Cəlallahu Fərəcəh, insanlar ilə Allah arasında mənəvi bir vasitədirlər, feyz vasitəsidirlər. Əgər yer üzərində imam olmasa, Allah ilə bəndələr arasında mənəvi rabitə keçilər. Deyəcəz, bu necə olar? Deyim sənə. Allah peyğəmbərləri ilə danışır ya yox? Danışır. Nəyin vasitəsi ilə? Kimin vasitəsi ilə? Mələk vasitəsi ilə, bəzən yuxu vasitəsi ilə, mələklər vasitəsi ilə. Vasitəli danışır da. Deyərsən, Allah əl istəsəydi, birbaşa danışa bilərdi də, hə? Amma danışmır. Nizam intizamı qoyur. Səbəb nəticə qoyub Allah həmiş işlərdə. O cür nə də yer üzərinə imamın vasitəsi ilə rəhmət edir. Yer üzərində imam olmasa, Allahın mənəvi rabitəsi yerdən kəsilər. O da məna yer udar əhlini. Bitti. O kişi görsən imamların yanında, kimsə gəlib bir imamın yanında oturanda, bəzən etiraf edirdilər. Deyir, imam sənin yanında olanda başqa cür oluruq biz. Başqa ruhaniyyətdə oluruq. Amma elə ki, bu məclisdən başlayırıq ayrılmağa, gedirik, görsən ki, başqa bir hala düşdük. Enerji mənbələri idilər. Qulların bu işlərini o zamanın xəlifələri bilirdilər, izləyirdilər, cəsuslar onlara çatdırırdılar. Bir imamın əgər sən tərzi halını, cəmiyyətdə olan tərzi halını, əzabını, müsibətini bilmək istəyirsən, sən mütləq zamanəsinin xəlifələrini araşdırmalısan. Xəlifələrini araşdırmalısan ki, hansı xəlifələrindən bir dövrdə yaşayıb. İmam Hüseyn əleyhissalamın müsibətinin ağırlığı bu idi ki, Yezid kimi insanlığın ən alçaq adamı ilə bir dövrdə yaşadı. Anlada bildim nə demək istəyirəm? Onun üçün zamanənin xəlifəsini araşdırmalısan. 10-cu imam əleyhissalam 6 xəlifə ilə bir dövrdə yaşayıb. 6 xəlifə ilə. 6 zalim Abbası xəlifəsi ilə yaşayıb. Xəlifələrin tez-tez dəyişməsi zülmü təzyiqi daha da çox artırırdı. Məsələn, tutam ki,
bir xəlifə araşdırırdı, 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 imamdan beləcələ rahat olmaq istəyirdi ki, yox, bu məsələn deyə də üsyan eləməz və ya filan eləməz, cəhənnəmə vasil olur, başqası gəldi, başqası gəldi, başqa bir qorxu ilə gəlirdi. Təzədən təziqlər, təzədən nəzarət, təzədən təşviş eləmək və s. başlayırdı. Bu səbəblərdən idi ki, İmam Hadi əleyhissalam, yəni 10-cu imam, oğlu 11-ci imam, İmam Həsən Əsgəri deyirik də, İmam Həsən Əsgəri ilə bir yerdə xəlifə mütəvəkkil məlunun zamanəsində Mədinədən İraqın Samirə şəhərinə sürgün edildi. Sürgün elədi. Sürgünün əsas səbəblərindən birisi, bir nəfər var, onun adını çək yazırlar tarixdə. İmamun Hərəmeyn, iki hərəmin imamı. İmamın Hərəmeyn adlı bir əhl-i beyt düşmənlərinin gecə-gündüz mütəvəkkilə imamın haqqında yazmağına görə, xəbər çatdırmağı məsələsinə görə mütəvəkkil nə edir? Çağırdı. Niyə? Çünki insanların arasında böyük bir nüfuz qazanmışdı Mədinədə, Məkkədə. 10-cu imam. Hələ mövzumuz 10-cu imamdadır, gələcək 11-ci imama. Qazanmışdı. Yahya ibni Hərsəmə adında bir kəsə mütəvəkkil dedi ki, o Əhl-i Beyt imamını, İmam Hadini oğlu ilə bir yerdə gətir Samirəyə. Buna bu işə təyin elədi. O tarixdə onun sözü var. Deyir ki, bu iş mənə tapşırıldı. Mən gəldim Mədinəyə, Mədinəyə. Cəmaət ki, elə ki bu işi bildilər, sanki o gün Mədinədə bir fəlakət baş verdi. Hər kəs ağlayır, hər kəs başına vurur, yas saxlayır, imamı aparırlar Mədinədən. Deyir, mən gəldim onun evini yoxladım ki, evində nə var? Gördüm sadə əşyalar, bir də Allahın müsahəfi, Quran, bundan başqa bir şey yoxdur. Kitablardan və sadə əşyalardan başqa bir şey yoxdur. Və ona qarşı olan hörmətim, rəğbətim, məhəbbətim daha da çoxaldı. Və xalq imamı çox istəyirdi. Bundan ötəyi imam əlinə gələn hər bir malı xalqın arasında bölürdü, paylayırdı. Və imamı deyir, sürgün gətirdilər Samirəyə, deyir, gətirdik Samirəyə. Yolda dəfələrlə biz onun kəramətlərinə şahid olduq. Tarixdə var, kör uşağın gözü açıldı, nə bilim, bir vadidə su yeri təyin olundu, su tapdılar, imam dedi, açın, burada su var, bildiniz. Səhranın ortasında necə Həzrət Əli əleyhissalamın o bir hadisəsi var, quyunun yerini o kilsənin yanında o məbədin qarşısındakı quyunun yerini təyin eləyir. O cür nə dəfələrlə bir şeyləri imam təyin elədi deyir burada. Bunlar imamdan qorxduqca təzyiqləri daha da artırırdılar. Təftiş edirdilər. Bəzən qorxuları çoxalanda onları zindana salırdılar. Məsələn, İmam Hadi haqqında Şeyx Abbas Quminin o Əhl-i Beyt haqqında, hər birinin haqqında, imamların haqqında bir kitab yazıb, dolğun bir kitabdır, Allah ona rəhmət eləsin. Orada deyir, bir il İmam Hadi, yəni İmam Əli Yənnəqə, 10-cu imam zindanda qalıb və o zindanın hücrəsinin ölçüsünü deyir, bir dənə diqqət eləyin buna, deyir, ölçüsü bu qədər idi. Ayağa durmaq istəyəndə tam durmaq qeyri-mümkündür, mümkün idi. Yəni, dik belə durmaq mümkündür, yarıncıq durasan. Deyir, uzanmaq istəsə də ayaqları tam uzadmaq mümkün deyil, subhanallah. Bir il imamı orada
saxladılar. İmamın bir sahabəsi vardı, Şakir idi adı deyəsən. O gəldi, baxdı imamın halına, başladı ağlamağa. Dedi, Şakir, nə olur, ağlama, ağlama. Sözə baxı, onları bizə heç bir pislik eləyə bilməyəcəklər. Bu halın içərisində deyir ki, onlar bizə heç bir pislik eləyə bilməyəcəklər. Mütəvəkkil ki, var idi, onlar bilirdilər ki, baxın, bir hadisəni istəyirəm sizə toxunam. Bu bizə vacibdir, bunu da istəyirəm mən deyəm burada, bu vacibdir bu söz. İmam əleyhissalam, İmam əleyhissalam, İmam 11-in 10-cu imamdan başlayaraq, 10-cu imam bir dənə sistem yaratdı. Sistem. Çox təəssüf olsun ha, biz 10-cu, 11-ci imamın həyatı barəsində bilmirik, az məlumatlar var. Sistem yaratdı, şiəli birliyini yaratdı, şiəli birliyini. Məsələn, o dövrdə, mən qeyd eləmişəm o şəhərlərin adını sizə istəyirəm deyəm. Vaxtı çox, demişdim, yarım saat danışdım, əyb yox da, qoy, bunlar, valla, bunlar Kufə, Bağdad, Nişapur, Qum, Mədyan, Xorasan, Yəmən, Rey, Azərbaycan, Samirə, Xorqan, Bəsrə və s. şəhərlərdə şiyələr o qədər güclənmişdilər. Və güclənmişdilər, bu boyda yerdə imam zindandadır, imam evdustağıdır, imam sürgündədir. Bunu ilə bərabər bunların hamısını idarə edə bilirdi. Bilirsiniz nəyin vasitəsilə? Vəkalət vasitəsilə. Vəkalət. Bir dənə vəkili var idi imamın, Məhəmməd ibn Osman Əmiri adında tapışırığı ona verirdi. Ona verirdi, onun öz vəkilləri var idi, indiki mərciyyətin yolu var ha. O formada imam hamısını idarə edə bilirdi. Xums qadağanlığı var idi, 10-cu imam xumsi sistemə salan 10-cu imam olub imam. Əliyən nə gələk salam, sistemə salan təsəvvür elə. Çox böyük ictimai şəxsiyyət olub, çox böyük ictimai şəxsiyyət olub 10-cu imam, çox böyük. Nə edirdilər, sistemi elə qurmuşdular ki, qarşısını almaq mümkün deyildi. Gecə gündüz nəzarətdə idilər, qarşısını almaq mümkün deyildi, subhanallah. Və baxırdı, bu sözdə var, baxırdılar ki, xəlifələr baxırdılar ki, xüsusədə mütəvəkkil, məlun, baxırdılar ki, bu şiyələri, bunlarda güc var, bunlarda ruh var, bunlarda eşq var, feyz var. Nedir bu feyz? İmamı aparıb qoymuşam da mən tustaqda, bunu ilə əlaqə yarada bilmirlər. Bu gücü, bu enerjini hardan alırlar, hə? Hardan alırlar? Kərbəladan, İmam Hüseyin Əleyhisselamın ziyarətindən alırlar. Əmr elədi ki, Fəratın İmam Hüseyin Əleyhisselamın məqbərəsini o vaxtki dövrdə qəbrini söksünlər, Fəratın suyunu o qəbrin üzərindən axıtsınlar, o əraziləri əkin üçün izarəyə verdi. Heç bir müsəlman orada əkin eləmədi, məsihirlər gəldilər. Dönüşlər olub, hə? Kərbəla ziyarətinə qadağanlar verdi mütəvəkkil məlun. Qadağanlar verdi, cərimələr elədi. Böyük-böyük cərimələr oldu burada. O dövrdə İmam Hadi əleyhissalam öz malından naiblər tuturdu, naib tuturdu, nümayəndələr tuturdu, pul verdi ola ki, gedin o cərimələri ödüyün, amma Hüseyni ziyarət eləyin. İmam Hüseyni ziyarət eləyin. İndi biz ərbəyinə geri bez geri, ayağımız ağrıyır, bez qıçımız ağrıyır. Birinə biraz ac qalır, sus qalır, quru yerdə yatır. Nə olur? Mən eşitmişəm, hamısına aid deyil. Bir dənə də çıxsa elə adama narahat eləyir deyil. Hə? Qardaş, onlar böyük işlər görüblər. Belə gətiriblər, Kərbəlanı bu günə gördüyün, o Kərbəlanı belə gətiriblər. Bizə təqdim ediblər o kişilər. Allah onlara rəhmət eləsin. Amin.
əllərini veriblər Kərbəlanı gətiriblər. Qollarını veriblər Kərbəlanı gətiriblər o mütəvəkkilin dövründə. Qısaldım mən sözümü. Baxın əzizim. Və imam 11-ci imam İmam Həsən Əsgəri əleyhissalam. Hə, əsgəri bilirsiniz də niyə deyilir? Bunlar siz bilirsiniz, çünki onu gətirdilər Samirəyə. Samirə əsgər düşərgəsi idi. Əsgər düşərgəsi idi. Hər yerdə əsgər. Hər yerdə xəlifənin adamları. Vayni qaradok. Bildin necə? Hər yerdə əsgər. İcazə ilə girilir, icazə ilə çıxılır. Hər yerdə əsgər, hər yerdə yoxlanış. Elə bir dənə yerə atdılar onu ki, heç kəs onlarla ünsiyyət eləyə bilməsin. Mən bayaq bir söz dedim, onu toxunacağım, qısaldıram sözümü. Ən çox nəzarətdə olan, ən çox təzyiqlərə məruz qalan imam, hansı imam olub? 11-ci imam, bunu yadda saxla, 11-ci imam. Niyə? İki dənə səbəb deyirəm. Bir səbəb bu idi ki, imam 10-cu imamın yaratdığı sistemi daha da kamilləşdirdi. Daha da kamilləşdirdi. İkinci səbəb nə idi? Hansı deyəcəz? Hə? Accalallahu fərəcəh şərif. İmam Hadi əleyhissalam hədisində buyurur ki, məndən sonra imam oğlum Həsəndir. Ondan sonra imam onun oğlu Qaimdir. Necə ki, yer üzü zülm-i sitəmlə dolduğu kimi, onun oğlu Qaim yer üzərini haq və ədalətlə dolduracaq. Bu hədisləri o dövrün zalimləri, xəlifələri hamısı bilirdi. Bu cür hədisləri bilirdi. Və hər kəs zülmün kökünü kəsəcək. İmam Həsən Əsgərinin oğlunun gəlişini gözləyirdi. Necə ki, Fironlar Musanı gözləyən kimi, Nəmrudlar İbrahimi gözləyən kimi, onlar da gözləyirdilər. Hamısı bax belə. Təzyiqlər bu cünnə, nəzavrətlər ki, bunun bir oğlu olacaq. O oğlu bizim kökümüzü kəsəcək. Və imamın şiddəti başqalarından da daha çox idi. Və imam 28 yaşında şəhid oldu. Mötəz adında məlun xəlifənin əliyinə. Bu mötəz, mən tamamlayıram sözümü. Bu mötəz, ya üz istəyirəm, mötədin, mötəz imam Hadinin şəhid əliyəndir. Mən əhl-i şiə rəvayətlərlə demirəm, əhl-i sünnə tarixindən deyirəm. Deyir, imam xəstələnmişdi. Xəlifə həkim yolladı ona. Əhl-i sünnə dedi. Deyir, həkim yolladı ona. Həkim imamın yanına gəlib gedəndən sonra imam şəhid oldu. İmamı zəhərlədilər həkimlər. Və imamdan, 11-ci imamdan sonra da bilirsiniz, Həzrət İmam Zaman Əleyhissalam, Əccəlallahu fərəcə, bu günə qədər ümmətin imamıdır. Biz onu görmürük, o bizi görür. Bəlkə də görürük, amma tanımırıq. O, soruşdular, sən necə olacaqsan İmam Məhdi haqqında? Dedi, mən buludun arxasındakı bir günəş kimiyəm. Buludun arxasındakı günəş ki var, onun istiliyi var, yoxsa yox? Var. Onun işığı var, yoxsa yox? Var. Sadəcə olaraq sən görmürsən.
Allah bir gün o bulud arxasındakı günəşi bizə göstərginən. Amin.